Səhər tezdəndən şad xəbər verildi ki, artıq Donbas istiqamətində 3 böyük yaşayış məntəqəsi Rus işğalçılarından azad olunub. Donbas istiqamətində 3 böyük yaşayış məntəqəsi Rus işğalçılarından azad olunub və Ukrayna ordusu əraziləri azad etməklə bərabər 15 kilometr irəliləyib. Bu sözləri Kanal 13-ün efirində yayımlanan Ruslan Nəsirli ilə Xalqla Bir Arada verilişinin xüsusi buraxılışında Kiyevdən canlı bağlanan Kanal 13-ün əməkdaşı İdrak Cəmalbəyli deyib. Haşiyaya çıxaraq qeyd edək ki, Ukrayna Prezidenti Vladimir Zelenski də Xerson vilayətində bir neçə icmasının azad edildiyini təsdiqləyib. Ukrayna lideri Rusiya ordusunun hücum cəhdinin qarşısının alındığını bildirib. Stat, ən amansız döyüşlər Donbasda gedir. Ukrayna ordusu və kəşfiyyatı taktiki cəhətdən Rusiya hərbçilərini üstələyir. Statın sonu, məlumata görə Ukrayna ordusu Donbasda 3 kəndi azad edib. İdrak Cəmalbəyli bildirib ki, bundan əlavə Ukrayna ordusu işğalçılara məxsus Su-25 qırıcı təyyarəni də məhv ediblər. Onun sözlərinə görə Xarkov istiqamətində Üzyum qəsəbəsinə 8-9 ədəd raket zərbəsi endirilməsinə cəhd edilib. Onlardan 7-si havada məhv edilib, digər 2-si isə qeyri-yaşayış sahəsinə düşüb. Daha ətraflı əməkdaşımızın şərhində. Ukrayna ordusu işğalçılardan bu kəndləri, ərazini azad etdikcə bərabər həmçinin 15 kilometr ərzində irəliləyib və bu irəliləyiş davam edir. Gün ərzində bir çox xoş xəbərlər gəlib. Bəli, vəziyyətin ağır, çətin, acınacaqlı olduğu yerlər də var. Lakin gün ərzində bir çox yaxşı xəbərlər Ukrayna xalqı üçün, Azərbaycanda Ukraynaya dəstəkləyən Azərbaycan xalqı, azərbaycanlılar üçün də bu mühüm şad xəbərlərdən biridir. Həmçinin dünən axşam Ukrayna silahlı qüvvələri Rusiyaya məxsus Su-25 qırıcı təyyarəsini məhv edib, onu da nəzərinizə çatdırım. Xarkov istiqamətində də Üzyum qəsəbəsində orada vurulub. Dünəndən bəri Rusiya işğalçıları demək olar ki, Ukrayna ərazisini intensiv şəkildə raket zərbələrinə məruz qoyur. Əsasən qanadlı raketlərdir, əsasən üstünlük kalibr raketlərinə verilir. Bir şey də qeyd edim ki, hazırda Qara dənizdə raketlər zərbələri enirmi yoxsa havada zərərsizləşdirilir? Bir çoxu havada zərərsizləşdirilir. Dünən atılan bir çox raketlər demək 8-9 raket zərbəsi olub. Bunların 7-si demək olar ki, göydə məhv edilib. Qalan 2-si qeyri-yaşayış sahəsinə düşüb. Tələfat yoxdur. Çox zərər çəkən yoxdur. Xoşbəxtçilikdən. Bununla belə Xarkov demək olar ki, gün ərzində bütün gün raket zərbələrinə məruz qalıb. Ukrayna ordusunun orada tam möhkəmlənməməsi, Ukrayna ordusu yaxşı mövqədədir və yaxşı mövqə seçib. Demək olar ki, ora giriş mümkündür. Bununla bərabər, çünki onların bəzi planları var idi ki, ayın 10-acan Severodonetskini və bəzi məntəqələri tam işğal etsinlər. Bu, baş tutmadığından yenidən mövqə dəyişikliyi olunub və yenidən Xarkov istiqaməti, Nikolayev ərazisi intensiv olaraq raket zərbələrinə məruz qalır. Dünən, bugün gün orta saatlarında Ukrayna ordusunun komandoçusu Valeri Zalujnun da çıxışı oldu və o da ümumən cəbhə boyu Ukrayna ordusunun əks həmlələrə, əks hücuma keçdiyi barədə məlumat verir. Dəqiq məlumatlar verilməsə, hansı məntəqələrin, hansı istiqamətdə. Artıq Ukrayna ordusu tam bəzi müəyyən silahlar var idi ki, raketlər var idi ki, bunlar da bir çox artıq gəlib və digərlərinin də ayın sonuna dək tam kompleks şəkildə Ukraynada olacağı barədə məlumatlar var.